Rostovdan Bakıya gələn mikroavtobusun qəzaya uğraması nəticəsində yaralanan 8 Azərbaycan vətəndaşının vəziyyəti açıqlanıb. Oxlas xəbər verir ki, bununla bağlı regionun səhiyyə idarəsi məlumat yayıb. Qəza nəticəsində 8 nəfər yaralı halda xəstəxanaya yerləşdirilib. Onlardan 6-sının vəziyyəti orta ağır, 2-sinin isə ağırdır. Yaralılara bədənin müxtəlif nahiyələrinin sınığı diaqnozu qoyulub. Saat 10:59 olan məlumat. Rusiyanın Rostov vilayətindən Bakıya gələn mikroavtobusun qəzaya uğraması nəticəsində yaralananların sayı artıb. Oxas xəbər verir ki, bununla bağlı regionun Fövqəladə Hallar İdarəsi məlumat yayıb. Bildirilib ki, qəza zamanı 8 Azərbaycan vətəndaşı yaralanıb. Onlar xəstəxanaya yerləşdirilib. Ümumilikdə mikroavtobusda 9 nəfər olub. Saat 00:50 olan məlumat. Ukraynanın Rostov vilayətindən Bakıya gələn mikroavtobusun qəzaya uğraması nəticəsində 7 nəfər xəsarət alıb. Azərtaş xəbər verir ki, hadisə Stavropol diyarının Budyanovsk rayonunun Blagodarna qəsəbəsində yaxınlığında baş verib. Xəsarət alanlar xəstəxanaya yerləşdiriliblər. Onların hamısının Azərbaycan vətəndaşı olduğu bildirilir. Rusiya Daxili İşlər Nazirliyinin Stavropol diyarı üzrə baş idarəsinin məlumatına görə qəza Svetlogorsk-Blagodarna-Budyanovsk avtomobil yolunun 78-ci kilometrində baş verib. Ford Transit markalı mikroavtobus Lifan markalı mini avtomobili ilə toqquşub. Mikroavtobus toqquşmadan sonra yolun kənarındakı ağaca çırpılıb. Qəzanın baş vermə səbəbləri araşdırılır.